İsveçrənin təhsil, araşdırma və innovasiya üzrə dövlət katibi Mauro Del Ambrogio Ada Universitetində və Təhsil Nazirliyində bir sıra görüşlər keçirib. Görüşlərdə İsveçrənin dövlət katibi Azərbaycanla təhsil sahəsində əlaqələri daha da inkişaf etdirmək niyyətində olduqlarını bildirib. Azərbaycanla İsveçrə arasında əlaqələr müxtəlif sahələrdə, xüsusilə də təhsil istiqamətində yüksələn xətlə inkişaf edir deyən Ada Universitetinin rektoru Hafiz Paşayev rəhbərlik etdiyi ali təhsil ocağı haqqında məlumat verdi. Onun sözlərinə görə Xarici İşlər Nazirliyi nəzdində fəaliyyət göstərən Ada Universiteti yalnız ingilis dilində təhsil verən yeganə dövlət ali təhsil müəssisəsidir. Universitetin müəllim və tələbə heyətinin 46 müxtəlif ölkələrdən olması adada zəngi beynəlxalq mühit yaradaraq tələbələrə aparıcı təhsil təcrübəsindən yararlanmaq imkanı verir. İsveçrənin təhsil, araşdırma və innovasiya üzrə dövlət katibi Mauro Del Ambrogio Azərbaycanla təhsil sahəsindəki əlaqələri daha da inkişaf etdirmək niyyətində olduqlarını qeyd etdi. Onu da vurğuladı ki, İsveçrədə orta və ali təhsil sistemi dünyanın ən inkişaf etmiş modellərindən hesab olunur. Qonaq sonra Azərbaycan Fransız Universitetinin fəaliyyəti ilə tanış oldu. Burada tələbələr üçün İsveçrə təhsildən innovasiya adlı məruzə ilə çıxış etdi. Mauro Del Ambrogio Bakıda keçirdiyi görüşlərin onda xoş təəssürat yaratdığını söylədi. 2 günlük Bakıya səfərə gəlmişəm, amma daha çox qalmaq istərdim. Azərbaycan maraqlı ölkədir. Səfərimizin əsas məqsədi Azərbaycanla İsveçrə arasında ilm və təhsil sahəsində əməkdaşlığın inkişafına dəstək verməkdir. Bu ölkədə müxtəlif dinlərə, mədəniyyətlərə və etnik qruplara mənsub insanlara rast gəlmək adi bir haldır. Təcrübə mübadiləsi aparmaq üçün yaxşı imkanlar var. Tələbələrlə keçirdiyim görüş də məndə xoş təəssürat yaratdı. Verdikləri suallar da maraqlı idi. Təhsil naziri Ceyhun Bayramovla görüşdə isə İsveçrə Konfederasiyasının dövlət katibi Mauro Del Ambrogio iki ölkə arasında ali və peşə təhsili sahəsində əlaqələri mövcud vəziyyəti, aparılan islahatlar və inkişaf perspektivləri müzakirə edildi. Qonaq vurğuladı ki, elm təhsil sahəsində yaradılacaq əməkdaşlıq gənclərin potensiallarını göstərməyə geniş imkanlar açacaq. Nazir yaradılacaq əməkdaşlığın hər iki tərəf üçün faydalı olacağını dedi. Almaz Mahmud, Sakit Ocaqlı, Ayşən Bəşirova, xəbərlər.